İşğaldan azad edilmiş ərazilərdə polis əməkdaşları tərəfindən silah-sursatların aşkar edilməsi məqsədilə profilaktik tədbirlər davam etdirilir. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Bərdə regional qrupundan verilən məlumata görə, Qubadlı rayon polis şöbəsində əməkdaşlar tərəfindən keçirilmiş növbəti belə tədbirlər zamanı rayonun işğaldan azad edilmiş ərazilərindəki Ermənistan silahlı birləşmələrinin tərk etdiyi hərbi mövqelərdən 6 müxtəlif növ əlqumbarası, 261 qumbara atam mermisi, 77 müxtəlif növ alışdırıcılar, 31 digər partlayıcı vasitələr və 13819 müxtəlif çaplı güllələr aşkar edilərək aidiyyəti üzrə təhvil verilib.